2 yaşlı Aidənin məsələsinə. 1985-ci ildə öz bacısının toyunda 2 yaşlı körpəsi itir. Balaca bir kənddə. Kənar adamlar yoxdur kənddə. O həyətdə hansısa bir quyu, çala, nə bilim, yox olacaq, çaya düşəcək, canavar, ayı, heç nə yoxdur. Bir də ki, tutaq ki, bir meşə var. 2 yaşlı, hələ yerişi belə zəif, yeni-yeni yeriməyi bacaran bir uşaq necə gedə bilər ki? Toyda, onlarla adamın gözünün önündə, düz deyir rəqibə, o toyda nə qədər adam vardı, bütün qohum əqraba var idi. 2 yaşlı uşaq yoxa çıxır və anan həmən vaxtda harada olub? Anam gəlinlə gedəcək. Gəlinlə gedəcək. Bəli. Nə vacib idi ki, 2 yaşlı körpə uşağı olan qadın onu 8 yaşında qızına əmanət edib gitsin gəlin gətirməyə. Orada başqa insan yox idi o gəlini gətirməyə. Ümumiyyətlə belə şeylər... Anam bibimlə gedəcəkdi hələ. Bəzən görürsünüz, toylarda şahid olur. Balaca-balaca uşaqları gətirirlər. O ora qaçır, bu bura qaçır, ayaq altda qalır, problem olur və yenə də... Ümumiyyətlə, bu heç cür qəribə xanım, siz ananızı heç cür müdafiə edə bilməzsiniz ki, bir qadın 2 yaşlı körpə uşağı kiməsə əmanət edir. Amma indi Elmir kənd idi də, kənd yerində belə şeylər olur. Yox, kənd yerində özünün də qucağında 7 aylıq uşağı var, deyəcək. Ay qızım, nə oldu, 7 aylıq uşağı var idi. 7 aylıq uşaq qucağında getmişdi gəlin gətirməyə. Biz heç bazı getdiyimizə bir o da ağladı bizim arasında. Kənddə qohum əqrabanın içərisindəki 7 yaşlıq biri qucağında, biri Ay ölənləriniz rəhmətdik. Yəqin ki, elə orada məqsus deyən məqsus deyən. Yəni, o məqsus də indi ehtimallardır, amma çünki başlayandan yenə deyirəmə, təkrarçılıq olmasın. Yoxa çıxıb, bu biraz 2 yaşında uşaq. Və balaca bir kənddən. Toy məclisində, qohumların içində yoxa çıxa bilməz, deyək xanım. İraq-ıraq, ya ölməli idi, ya uğurlanmalı idi. Elə görmüşük də, ya da qəsdən götürülük kiməsə verilməli idi. Ümumiyyətlə, bu şey mənə çatmır ki. Qəsdən də götürüb versə, onu kimsə verir. Gəlin, bircə dəqiqə. Mən öz qohum ərəbəmimizin andını da içərəm. Mən Aidənin anası ilə danışdım. Yox, yox, anam evdə olub. Gəlin, bircə saniyə icazə verirsin qızım? Hə. Deməli, Aidənin anası danışır. Geri dönürük, 1985-ci ilə. Diqqətlə bu həyat hekayəsini izləyin. Bəlkə də həqiqətən Aidə orada kiməsə verilibdir. Hadisəni xatırlayanlar, anonimlik qorunur. 050-501-0147. Sənax Darramın daha bir böyük araşdırması deyə bilərəm. İzləyək. Əziz tamaşaçılar, Cəllabadın Buravar kəndindəyəm. 1985-ci ildə bu kənddə 2 yaşlı Aidə müəmmalı şəkildə yoxa çıxır. Həmən vaxtı 2 yaşlı Aidənin axtarışları aparılıb, yəni 1985-ci ildə və çox maraqlıdır ki, yəni həmən vaxtı araşdırılmalar aparılsa da Aidədən heç bir xəbər olmur. Mən indi Aidənin doğulduğu evdə, yəni anasının, atasının yaşadığı evdəyəm və anası bizi gözləyir. Narxanım ana, xoş gördük. Çox sağ ol, Azar ilim, xoş gəlib, safa gəlibsiniz. Ay, Narxanım ana. Ay, canım. Bu balaca bir kənddən 2 yaşlı uşaq necə yoxa çıxa bilər? Nə bilim, boş verdim. Mən nə bilim, uğradılar. Mən nə bilim, vurdular maşinlə. Yəni, yad insanlar bu kəndə gəlirdi mi? Mən üç gəlməydi, gəliydilər, hamı gəliydi, nə üçün? Narxanım ana, siz Aidənin həyatda olduğuna inanırsınız, mənə bir ana kimi hissinizi deyin. Ölüb, ölüsün, gətsinlər, versinlər, desinlər. Orada minister bildi, ancaq açmadı. İşin üstün bağladı. Sizcə niyə? Mən nə bilim, pulun hesabına. O vaxtlar 1985-ci ildə pulun hesabına nə isə qapatmaq olardı?
Bir şey eləmiyli, hər şey öz əllərindədir, boş yürü. Aydəni kim aparmışdı ora? Bu da bunlar, nənə, bunlar Azaryalıların, baciləri, baciləri. Yaxşı, bu uşaq necə belə fəal, aktiv uşaq idi ki, durub 2 yaşlı uşaq harasa geçsin? Aktiv uşaq deyiləndə əlindən tutub aparmışdılar uşaqlar. Ancaq gəzə də bilirdi. Belə nə deydin, danışıydı. Elə bir 4 yaşında uşaqdı. O zaman belə bir sual çıxır ortaya ki, bu uşaq ola bilər o 2 yaşlı uşaq bu kənddən çıxıb geçsin ki? Kənddə yox, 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 yox. Heç vaxt o özü də biri adı meşənin adını tutanda dedi, meşədə çaqqal var, meşəyə getmir onu. Qorxuydu, o meşədən qorxuydu. Bu kənddə bir düşməniniz, bir sizi istəməyən şəxs var idi? Heç vaxt, heç vaxt yadıma gəlməzdi. Mən özüm bilmədim, mənə bu zərbəni kim vurdu. Yoldaşımı da dəldivanı, Moskvəyəcən getdilər, Azaryalım deyil, Kamran Bağırovun yanına dizi-dizi getdim. Yalvardım, yaxardım, bıraxmadılar yanına. Hatta dedilər, burada uşaqlar evində bir dənə uşaq var. Oraya getdik. O uşağa da baxdım, o uşaq döcüydü, o uşaq lal idi. Uşağın sinəsində qara xalı var idi. Bir də bu qulağın dibindən yara çıxmışdı, onda bilinirdi. Bəlkə də indi böyücəyə bilinmir. Buradan belə qulağın dibindən çökəkcə qalmışdı. Qara xal böyük idi, yoxsa balaca? Yox, yox, balaca xaldı. Çox da çıxılırdı. Belə-belə mıncıq kimi, xırda mıncıq kimi xaldı. Həmən vaxtı qızınız deyir ki, milislər gəldi yoxladı, əskərlər gəldi yoxladı. Amma o iki ev var ki, o iki evin sahibi buraxmadı. Halbuki it də o qapıya qədər gedibdi. Rəqibə. Atanız o qız itəndən sonra ananızla çox pis rəftarlar edib. Mənə yazdı tamaşaçılar. Bəli. Daim döyülmüş, söyülmüş. Bəli, bəli, elə dinləyirdi. Deydi, mən özüm də xəstəlikə düşdü, onu da qınamayam. Ha, indi də özümü bağışlaya bilmirəm. Nəyi bağışlaya bilmirsən? Nəyə görə ki, biz bəlkə də ehtinatsız eləməsəydiniz, o dərdindən o rəhmətə yetməzdi. Rəqibə, anan niyə atandan, atan niyə anandan şübhələnirdi? Şübhələnmirdi. Deyirdi, sən uşaqlara qoşdun. Onu deyirdi ki, sən uşaqlara qoşdun, getdi. Atan həmən hadisədən sonra heç vaxt qəlbi ananla düzəlmədi. Xeyr, düzəlmədi deyiləndə anam, atam evə bağlı adamdır. Sənə deyiləndə. Xeyr, o uşaqlarına baxıb, amma həmən gündən, mən neçə gün, neçə həftələrdir ki, burada oturmuşsan, neçə müddətdir ki, bizə müraciət etmişsən. Biz bunu araşdırırıqsa, həftələrdir burada oturmuşsan, illər öncədən də müraciət etmişsən. Gör, nə vaxt, neçə ildən sonra gəlmişsən bura. Bəli. Mən sizə bir sual verirəmsə, xanım. Deyirəm ki, ananız daim atanız tərəfindən bax bu uşağa görə qınanıldı. Bəli, qınanıldı. Niyə? Elə niyə ata? O uşağı aparıb orada ki qoyan siz bacılar idiniz. Ana təbii ki, öz baldızını yola salırdı, ana kənd yeridi, gəlin bunların hamısını nəzərə alaq. Niyə ata günahı ananda görürdü? Nə üçün? Ata ona görə günahı anamda görürdü. Deydi, niyə qoşurdun? Çünki özün gedəndə aparardın. Amca onun dediyi o idi. Ondan başqa heç nə ola bilməz. Yəhələ. Ümumiyyətlə, Rahibə, biraz təbii gəlmir ki, əgər siz uşağınızı axtarırsınız və iki evə buraxmırlar sizi, şübhələnirsiniz, bu mənə inandırıcı gəlmir. İnsan o evin kərpicini sökərdi, dağılardı ki, hadisə 85-ci ildədir, Sovet dönəmindədir. Xahiş edirəm, bunları unutmayın. İnsanlar uşaqların sevdi. Uşaqların sevirdi, amma həmən vaxtı özə İranla sərhəddə olan bir yer. Siz də demişsiniz Xoşqədəm xanıma,
ananızın çıxışında da deyildi. O nə, hardan bilirsiniz ki, pulla bağladılar, pulla bağladılar. Nə puldu o? Bəli. Ona görə ki, məktublar gəlirdi, məktub yazırdı, hər tərəfə məktubları yazırdı. Aha. Necə məktub gəlirdi, çıxırdı, bizə də gəlirdi, orada gəlirdi. Necə bir məktub gələn kimi, gəlirdi, zatı götürəydim. Kim idi o pullu şəxs? Pul hardan bilirdiniz ki, pulla bağlanıb o? Ondan başqa imkan deyirdi. Yox, xanım, bildim. Niyə ehtimal edirsiniz ki, pulla? Deyərdiniz ki, pulla, yox, öldürdülər. Həkəm həylə deyirdi, var-var bağırıydı, babam, atam. Deyirdi, özümdə şofir olmuşam, 50 il şofir işlədi o. Bir dənə adam deyə bilməz ki, mənim töyüğümü tapdaladı. Xanım, qurban sənə. Siz sualı çoxdur. Başqa yayın bilər. Yox, yayındırmıram. Bir dənə mənə ananızda bilir. Vurursan, gət at həyətimə. Təşəkkür edin. Hazır edin. Biri Seyidinə, Mollinə, gət edinə bu qaydı olmuşam. Kimə deyirdiniz, ey onu atan? Elə bu vəkətdə düşmandı, dediyimiz adama. Yox, sizin hədəfinizdə olan konkret adamlar var. Adamlar var, tutaq, ad çəkmirik, istəmirəm. Amma çünki siz artıq ondan sonra ananızla çıxışında qeyd edirlər ki, pulla bağladılar. Ana danışacaq hələ. Hə, pulla bağladılar. İkinci sujeti izləyəcəyik. Amma hər bir halda... 1985-ci ildə 2 yaşlı uşaq qardaşın, yəni atanın öz bacısının evindən yoxa çıxır. Balaca bir kənddə. Nə başqa maşınlar var orada, nə də ətrafda bu uşağın itirə biləcəyi bir təhlükə. Üstündən illər keçib. Ailə həmən uşağı axtarır. Aydənin anası daha nələr mənə danışdı. Amma rəqibə, son sualı verim, çünki nömrə 1 psixologiya mərkəzinin Qazax bölməsi üçün təşəkkürümüz var. O ev ki var idi, hansı ki sizə... Milislərə icazə vermədi ki, itlər gedib o qapını yoxlasın. Aidə itəndən sonra həmən insanlarla münasibətləriniz, toylar, yaslar... Xeyr. Heç nə olmadı. Ondan sonra da yox. Bir düşmən kimi oldu. Bəli. Yaşayış oldu o evdə? Yaşayış vardı. Böyüklərdən ölübdü də, qalanlar da nə xeyrimizə gedir, nə xeyrərinə gedir. Suallarım davam edəcək və Aidənin anası daha nələri danışdı. Həmən hadisə... Baş verən evdən kimlər danışdı? 1985-ci il, 2 az yaşlı uşaq öz bibisinin toy günü yoxa çıxıb. Və həmən toy evində, toy qapısında, toy mağarında.